Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, sizlərin hər birinizi xoş gördük. Əziz dostlar, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik. Çəkilişimiz 16-cı tikiləcək evimizin həyətində, yəni ki, Səbuhi qardaşın həyətində. Əziz dostlar, əziz qardaşlar, bugün biz burada evimizin suvaq işinə başlayacaqdı, amma gözünüz də görürsünüz, yağan yağış buna imkan vermədi. Biz isə bugün gəlmişik, sementimizi, sağ olun bacım, sementimizi alıb gətirmişik, 32-8, inşallah hava sabah yağmurlu olmasa, Allahın izni ilə Zahir ustamız gəlib, evimizin suvaq işinə başlayacaq. Elnurə bacı, xoş gördük sizləri, xoş neçə gündür demək olar ki, 20 gündür tamaşaçılarımız sizlər üçün çox darıxıbdılar, hər gün bizə bildirirlər ki, Get Səbuhi qardaşın ailəsini çək, gözümüz görsün. Bu günə bu yağışlı, palçıqlı günə təsadüf etdi. Bugün gəlmişik sizləri çəkək, göstərək. Hər zaman gözümüz üstə yeriniz var. O izləyiciləri, tamaşaçılar hamısını salamlayıram. Allah hər birisinin köməyi olsun. Amin. Gözə görünməz Allah hər birini qorusun. Dərddən, bəladan, bədnəzərdən qorusun hamısını. Allah hər birinin ruzi bərəkətini bol eləsin. Canlarınsa ömürlərin uzun etsin inşallah. Çox sağ ol, Allah razı olsun. Deməli, Elnurə bacı, dünənlərin bizim həyətimizdə qurban kəsildi. Bizim xeyirxalq qardaşımız Hacı Qabul rayon sakini Kamil qardaş tərəfindən. Deməli, biz dünənlərin sizin üçün də Səbuhi qardaşın, Cəsarət qardaşın da ailəsi üçün pay götürmüşük. İkisini ver Cəsarət qardaşa, ikisini Elnurə bacı, sən qəbul eləsin, Kamil inşallah ustalarımız istəyəcək, yemək hazırlayasınız. Hər nə niyyət eləmişsiniz, Allah qəbul etsin Təşəkkür inşallah. Allah minnətdaram, Allah razı olsun. Yeraz qardaşımız var, evimiz tikiləndən, evimizə bir neçə dəfə maddi yardımlar edən qardaşımız yenə 3000 rubl vəsait göndəribdir ki, evimizin tikintisinə başlayaq. Təşəkkür edirəm. Ay gələm, necəsən, nə var, nə? Sən nə qarsan bu yağışda, bu soyuqlu havada, ay gələm. Elşən əmə də evinizi tikmədi ki, yağışlı yağanda gedəsən evinizdə. Hı? Ay gələ, nə deyirsən? Etibarsızdır mı Elşən əminiz? Allah eləməsin. Allah eləməsin. Deyilən Elşən əmin, bizi qoyduz qəhvədən getdik. Və gözəl bacımız, dəyərli bacımız. Kim, hansı bacımız? Tapsan, belə gəlim ki, sən əsr. Bacılarımızın hamısı dəyərli, hamısı qeyrətlidir. Yəqin ki, el bacım, elə anam. Bəh, həqiqətdən, Hüsnan, sən çox yaşayasam. El bacımız gözəl hədiyə, gözəl hədiyə. Bu ilk hədiyəsidir el bacımızın. Yəni, bundan da əvvəl hədiyəsi olubdur. Allah ömrünü uzun eləsin, çox sağ ol, çox sağ ol. Həmimiz yadıma düşmüşdü. Çox sağ ol, anam. Təşəkkür edirəm, minnətdaram. Allah minəvəzini verir. Hə, oradakılar da özü elinlərə asıb baxar. El bacımı çoxlu salamlar söylüyür. Bizim də ona salamımız var. Allah köməyən olsun, elə anam. Bu qədər ürəyim açırsan, Allah ürəyin açsın. Allah evlatlarından sevindirsin hər zaman. Amin. Başına dönərəm, öpürəm o əllərindən. Allah sizə əsir eləməsin. Ürəyinizdə nə qədər arzularınız var, Allah arzularınıza çatdırsın sizi. Çox sağ olun. Allah ömrünüz uzun eləsin. Allah köməyiniz olsun. Çox sağ olun. Minnətdaram, elə bacımızın hədiyəsi bundan sonra da olacaq. Daha böyük, daha gözəl hədiyələr olacaq. Tamaşaçılarımız da bilir, siz də bilirsiniz ki, elə bacımızın öz adət ənənəsi var. Hər bir tikilən evə Cəsarət qardaş gözəl qonaq otağına üstul-sutul dəsti alır. Bacımız bildirib ki, yəni adətənə yerindədir inşallah ən gözəlindən Səbuhi qardaş, yəni Elnurə bacı üçün alıb hədiyə edəcəkdir inşallah. Hə, Aqilim, sən necəsən? Abbas Aqil? Aqil. Neynisən, haradan gəldin? Tükənmə. Allah sizi qorusun. Keçən evimizin içərisinə görə Cəsarət son günlərdə nə qarıb, nə eləyibdir? Hər birinizdən xahiş edirəm, əziz dostlar, videomuzu bəyənin, dostlar, videomuzu bəyənin ki, bax, bu gözəl görülən işimizi hər kəs görsün. Bəli, həqiqətən çörəyi ver çörəkçiyə. Birində üstəlik, bunu biz yox, bunu atalarımız deyib ki, baxın, görün, əziz dostlar, görün nə gözəl. Ailə öz işini biləndir. Bəli, bəli, bax, bu əsil, əsil gözəllik. Və niyə oradan kəsmişsiniz, qıraqdan kəsmişsiniz? Kəsə bilmirdik, yuxardan kəsmişsiniz. Duruş balatdıq, duruş balatdıq. Kəsə bilmirdik. Yox, qıraqdan niyə kəsmişsiniz? İşi verin,
Duruşban yerine bir kim eter diyeyim, o şifirin eğlen yeri var ya. Duruşban yerleştirebilmek orada. Şifirin eğlen yeri. Öyle bir şey diyor, kırak, böyle şey kırak yerine şey. Şifir koymak, şifir nasıl şifir diyorsun? Eğil parça yukarıda. Direnir oraya, küs dardır ha. Yok, at satmıyor. Duruş ben bunu ayak altı koyup kesmemişsiniz. Evet, evet, yukarıdan. Üstünde torpak var idi diye, onu aşağıda kesemem. Kargıydı ha. Ha, aşağıdan kesseydiniz, bakma da tırlar. Çıktı yukarıdan, tahtanı çıkarttı, sonra kesebilmem. İtkiye gitmeniz, bak bura yine tırla, şey lazım oraya, duruş bak. Bak bunu yine kesmesiniz ki. Buraya seronu yine şey lazım oraya. Duruş bak yine lazım oraya, ama öyle bakmayak da orada böyle. Bir metre kimi tahtaydı. Neyse istifade eləmək olardı. Şifir imkan vermedi de. Niye aşağıdan bak bu yerden durup merdivan koyup kesmirdi? Torpağ idi de, qarğı idi torpağ. Ben de başa düştüm, ha. Bildim. Ha, buranın demeli bura torpağ idi, ha. Sonradan. Ha, bir metre kesti, layla torpağ. Başa düştüm, ha, ma indi çatdı ki. Ha, demeli şey vardı burada, qarğı, ha. Heç nə. İndi oranı da Allah qoysa seyriyib. Polpatola fırlanda. Ha, qəşəng. Və bunlar niyə belə boş qalıb bu şeylər? Hə, tirlərə görə götürmüsüz də yerini. Ha, aynı. Qaytarıb vuracaqsınız yerinə. Ha, gözəl, əziz dostlar, gözəl. Əla. Allah Murad ustamızın canı sağ eləsin. Sıvağa tam hazırdır. Evimiz sıvağa tam hazırdır. İnşallah maddi dəstək olmaq hər zaman kimi sizlərdən asılıdır, əziz dostlar. Nə qədər çox dəstək olsa siz də bir o qədər tez, qısa və keyfiyyətli işimizi görərik. Allahın izni ilə hər kəs videomuzu bəyənsin, paylaşsın. Əfayət bacının, gəlin, simet gəldi, zənə gedən düşürdəyən. Əfayət bacının evinin alınması üçün də maddi yardımlarımız gəlir. Nərgiz bacı, hoş gördük. Hoş gördük. Necəsiniz, nə var nə? Yaxşı, sağ olun, siz necəsiniz? Sağ olun, şükür Allah'a. Allah sizdən də razı olsun. Bu yaxşı gündə yenə də yaxşılığınızdan qalmırsınız. Allah bütün köməyə eləyənlərin də hamısının köməyində olsun ki, bu dəyərli gündə sizinlə bir cəb qədər ailəni sevindirir. Allah o Əfayət bacını da tezliklə sevindirsin. İnşallah onu da ev alınar, evinə yığlar. Nəinki o, hər bir kim ki köməyə ehtiyacı var, Allah da onların hamısının köməyində olsun. Kömək eləyənlərin də hamısını Allah qorusun. Çünki bu dəqiqə burada belə şey yoxdursa, indi qərb ölkədə yaşayanlarımız gör nə qədər soyuqda əziyyətlə işə gedir. Allah hər birinizin köməyində olsun. Sizə qurban olaram. Allah hamınızdan razı olsun. Təşəkkür edirəm. Nərgiz bacı, Allah razı olsun. Bəli, bu türləri bu türlər elə bu mətbəğin düz ölçüsündədir, əziz dostlar. Mətbəğə inşallah elə bu türlərdən istifadə edərik. Elə bunlar sağlamdır. Hə, elə mətbəğin ölçüsündə olan türlərdir. Burada da var. Elə buranı kəsə bilmə, biz gəlib kəsəcəm onu. Hadi bir dənə yol ver orada. Sementi bu tərəfdə. Onun altına bir şey bağlı değil mi? Yoksa heşin olmaz. Bu sarıf dediği heşin olmaz. Birim deli o kellerden koysa ben de hoş geldin. Sağ ol kardeşim. Allah sağlık, kömür olsun Aysen. Sağ ol. Allah. Bu da 16. evde Aysen ben de. Kömür eylemlerim canına sağ olasın. Daha doğrusu 17'de birini de araya saldı aldı. Bildin bilmedin. Birini de ev aldıklar 20 gün ərzində. Bildin. Allah pul gönderenlerin de canına sağ olsun. Çöreklerin Allah uzaların yetişsin. Ki fərqi yoxdur dişmək, yaratmaq. Məsəl üçün mən də qazanıram, çörək qazanıram, çörək aparıram balalarıma. Onun özü də bir şərtdir. Satan da çörək qazanır. Hamı bir-birinə əlaqədədir. Allah onlara dəyməz. Burzaların yetsin. Hə, siz yerdən yığın, zəsarət yuxarıdan qoyacaq. Qıllan ağarır, balacalar ağarır, yaşayan əmrləri. Keçin qırandırlar mı? Bəli, evdədirlər. Hər gün oxuyurlar, yəkənəm, gəl bizə. Yəkənəm, sanın yamanla gəlir. Allah köməyiniz olsun, gəlir. Az qalıb, biraz da səbir edin Allahın izni ilə. Bu palçıqdan da, bu soyuqdan da, yağışdan da inşallah böyük ailəmiz sizləri xilas edəcək. Elə mi, Jaləm? Ay, Jaləm. Jaləm. Sənə qurban. Adil Abbas.
Abbas, bilirdim Abbas, özüm elə deyirdim. Qəsdən deyirdim. Bugün değerli dostlar, kimlerin doğum günüdür təbrik edirəm, kimlerin toy günüdür təbrik edirəm. Bugün bizim kanalımızın gözəl xeyriyyəçi insanlarından biri, gənc bir dostumuz, dünya çempionu Elvin bəyin bugün toy günüdür. Allah xoşbəxtlik. Elvin bəyi təbrik edib, ona Allahdan xoşbəxtlik arz edirik. Biz özümüz də toydan çıxıb bir ay gəlmişik. İnşallah yine qayıdacaq toya. Çok sağ olun. Valideynlərə, evlatlarına xoş günü qismət eləsin. Təşəkkürümü bildirirəm. Allah sizlərə də qismət eləsin. Təşəkkürümü bildirirəm. Allah sizdən razı olsun. Gələn olsun, gələniz var. Gözəl bir evladı olsun. Təşəkkürüm. Bu da toy gününün xoşbəxtliyini yaşayır. İnşallah evladının olmasını xoşbəxtliyini. İnşallah, inşallah. İnşallah, əziz dostlar, bir neçə aydan sonra üzü yaza doğru, bax bu tikilən evimizin həyətində bir gözəl toy şaryanalıq edəcəyik. Yəni Cəsarət qardaşın 3 oğul övladını müsəlman edəcəyik. Əmirxan əmimiz, gözəl Aqsaqqal əmimiz bu gözəl balaların kirvəsidir. Əmi bildirib ki, inşallah körpələri kəstirərsən, xərcini mən babaları çəkər. Bəli, həm də evimizin açılışı olacaq. Əziz dostlar, tələsəyin, həqiqətən tələsəyin, nə qədər bu kasıb insanlara xoş günləri nə qədər tez yaşatsa bir o qədər həm sabab, həm də bu insanlar üçün rahatsızlıqdır. Baxın, əziz dostlar, özünüz də yerdəki palçığı, yerdəki həyətdəki şəraiti görürsünüz. Yəni, biz nə qədər tələssək, biz nə qədər tez bir müddətdə kömək olsaq, ailə rahatsızlığa çıxar. Yəni, Səbuhu qardaşın, bilirsiniz, səhətində çox ciddi problemləri var. Ailə, bax, bu şeferin altında bu soyuq şəraitdə yaşayır. Ona görə orada yaşayır ki, evin içərisində biz təmir işi aparırıq. O yüzden xahişim odur ki, əziz qardaşlar, bacılar, əlinizdən gəldiyi qədər dəstəyinizi əsirgəməyin. Kimin nəyə gücü çatır, Allah xatir, Allah yolunda öz gözəl dəstəklərinizi bizlərdən əsirgəməyəsiniz. İnşallah, əziz dostlar, bizə bir maşında qum lazımdır, çünki evimizə bir maşında qum almalıyıq. Evimizin həm içərisi, həm çölü sıvanmalıdır. Xahiş edirəm, imkanlı qardaşlar, ola bilər kiminsə qülübündən, kiminsə ürəyindən keçər ki, bir maşın qumu qardaş alsın, yəni 250 manat xərci var. Komda bir nəfər də maddi dəstəyi ilə ala bilərik və dostlarımızın, qardaşlarımızın dəstəyi ilə də ala bilərik. Bax, bu aralar dəstəklərinizi bizdən əsirgəməyin. Əfayət bacının evinə çox az bir məbləğ qalıb. 4000 manatdan bir adza yuxarı məbləğ qalıbdır. Allahın izni ilə 4000 manatımızı da yığıb tam başa çatdırandan sonra bütün gücümüzü yenə yönəldəcəyik bu istiqamətdə. Səbuhu qardaşın evinin tikintisinə. Millətimiz var olsun, böyük ailəmiz sağ olsun. Hər zaman sizlərin dəstəyi ilə biz ehtiyacı olan kasıb təbəqəyə, kasıb sinifin nümayəndələrinə dəstək oluruq. Bu gözəl bir işdir, bu gözəl bir adət, ənənədir. Əziz dostlar, mən çəkilişimi yekunlaşdırıram. Gözünüz görürsünüz, həmi hava yağışlıdır, soyuqdur. İstəmirəm ailə, hər iki ailə soyuqda qalsınlar. Həm də biz məclisə qayıdırıq, məclisimizi yola verib. İnşallah axşam canlı yayımıza hazırlaşacaq. Saat 21:00-da hər birinizi canlı yayımıza dəvət edirəm. Axşam canlı yayımız olmadı. Səbəb kimi Xəyyəm kişidildə bir balaca
narahatçılıq var idi, orada idik. Ona görə də bir neçə saat orada olduq. Şükürlər olsun ki, Elşan Mustafayev olan yerdə hər bir zaman sülh olur. Bəli, söhbət xəyəmçidən getmir ya da onun yoldaşından. Yəni, arada bir söz-söhbət olmuşdu. Bir, sadəcə bir, əziz dostlar, yəni xəyəmçini bizim böyük ailənin bir üzvüdür. Yəni, xəyəmçini bilirsiniz ki, 5 ilə yaxındır ki, xeyirxah qardaşlarımız o ailənin hər bir dolanışığını, hər bir şəraitini o qardaşların diqqətindədir. Ona görə də Xəyyamçinin ailəsi xüsusi olaraq, yəni Xəyyamçinin ailəsi bizim bir nömrəli diqqətimizdə olan bir işdir. Yəni bir az qalmışdı ki, bir yanlışlıq ola, biz də bildiyi xəbər tutdu və yanlışlığı bərpa elədik. Bir neçə saat söz-söhbətdən sonra hər şey qaydasına düşdü, ona görə də çəkilişimiz olmadı. Əziz dostlar, çəkilişimizi yekunlaşdırırıq. Hər birinizdən dönə-dönə xahiş edirik, videomuzu bəyənin, videomuzu paylaşın ki, çəkilişlərimizi daha çox insanlar görsün və sizlərin hər birinizi 21.00-da gözəl, möhtəşəm canlı yayımıza dəvət edirik. Əlinizdən gələn maddi dəstəklərinizi əsirgəməyin, Əfayət bacının evinin alınmasına, Səbuh qardaşın evinin tikilməsinə. Məndən bu qədər, inşallah ki, canlı yayımızda görüşənə qədər. İstədim kameranı söndürəm, amma söndürmədim. Çünki bu qısa bir müddətdə, bax bu yağış, yağan yağışın altında Elnurə bacı yenə də öz çayını hazırladı. Ona görə də Qurban əmi şəkilin kiçik dəyənəsindən. Qurban əmi ona görə də bu ailəni həmişə çox istəyir səməndə. Həmişə bu ailəyə xüsusi bir... Neysə, heç nə lazım deyil. Yəni, heç nə lazım deyil. Yox, heç nə ehtiyac deyil. Elə bunun özü gözəllikdir. Bunun özü bir gözəllikdir. Bəli, Qurban əmi ona görə bax, sizi çox istəyir. Bax, Qurban əmi, bax, bugün ilk dəstəyə Qurban əmi göndərəcək sizin üçün. Çünki əmi bir aydı düzdür. Dayanmayıb, deməzdim dayanıb. O, bu, Əfayət bacının evinin alınmasına dəstəklər olur. Amma əmi qeyd edir ki, Səbuhun evi tikiləndən qutarana qədər hər gün 500 manat. Allah ömrün uzun eləsin, bəli. Allah ruzisin, bərəkətin bol eləsin, tamam, Allah canınız sağ eləsin, sağ olsun. Onlar ki, bütün hər birisinə, onlar ki, bizim kimi sınıq qəlbləri, bizim kimi evsizləri ev eləyirlər, qəlbimizi düzəldirlər, Allah da onları hər zaman var eləsin. Allah ürəklərinə görə versin, amin. Allah köməkləri olsun. Təşəkkür edirəm, sağ olun, minnətdaram. Səmənlər qardaş, Allah sağa ömür versin və bizim cəsarət qardaşımız. Həqiqətən sən cəsarətli qardaşsan. Sən həqiqətən cəsarətli qardaşsan. Deməli, əz dostlar, əz qardaşlar, onu da qeyd edim ki, evimizin suvağını Zahir ustamız vuracaq. Zahir ustamız bildirir ki, mən özümlə fəhlə gətirirəm günü 20 manata. Və bildirdim ki, onsuz da o pul Zahirdən çıxır. Hamı diqqətlə mənə qulaq asın, sonra kimsə fikirləşməsin ki, deməli, cəsarət Səbuhun evində pulla işləyir. Bax, Zahir ustaya biz kvadratı 4 manatdan pul veririk. Qardaş sözü bildirir ki, mən bir fəhlə gətirib ona günə 20 manat verirəm. Mən də bildirdim ki, gətirmə, elə o fəhlə qoy cəsarət olsun, gündə 20 manatı ver cəsarətə. Hörmətin başqa öz yerindədir, hörmətin. Hələ sənin burada çox işlərin olacaq. İnşallah. Onsuz da qıraqdan gəlir, 5 gün işləyir, 100 manat aparır. Qoy elə o 100 manatı sən qazan. Sənin onsuz da bura Allah böyük hörmətin olub, fiziki hörmətin köməyin olubdur. Səhv deyirəm, Nərgiz bacım. Onsuz da qıraqdan fəhləyəni gətirir. Bacım. Siz nə tər bilirsiniz, səhv eləyəm. Qıraqdan fəhləyə gəlir. Qıraqdan gəlib, Zahirinin işləyir 5 günə, 100 manat pul alacaq. Elə qoy Zahir, o qıraqdan gələnin yerinə cəsarət alsın. Cəsarətin bir elə körpəsi var, bir elə balaları var. Səhv deyirəm. Yəni tamaşaçılarımızla xahiş edirəm ki, heç kim səhv başa düşməsin ki, öz qardaşının evindən pul alır. Xeyr, bax, bura qədər nə qədər işlər görür, hamımız görürük. Sağ olsun, onsuz da qardaşlar artıqlaması ilə, yəni cəsarətin burada bütün gördüyü işi səməndə. Hər gün, bax, gününə 26-27 manat pul düşür. Yox, onu dəxli yox. Onsuz da bu qardaşlar... Söhbət oldu ki, öz çörəyini, öz evini, eşini nəzərə yetirir.
Bəli, kasıb oğlandı. Maşallah, külfəti də böyükdü. Bizə kömək də çox oldu. Çoxdur, hələ bundan belə də nə qədər olacaq? Çoxdur bizə, hər zaman da yanımızda, arxamızdadır sizin kimi, sağ olsun. İnanın ki, 2 günə, torpağı 2 günə dalın qabağını kəsib, 2 günə çıxardılıbdır evin torpağı. Allahın da olsun. O da nəyə görə? Qardaşdır. Yox, o cəsarət burada olmaz. Cəsarət olmasaydı, burada bizim işlərimizdə çox ləngimələr olardı. Həqiqətən. Mirdamət qardaş hər şeyi dəqiqin bilir. Mirdamət deyir ki, onun adını kim qoyubsa, çox dəqiq ad qoyubdu. Adı kimi də hünəri var, cəsarətli qardaşımız. Allah ölənlərə, bütün ölənlərə rəhmət eləsin. Amin, amin ya Rəsulallah. Sağ qurban olaram, qardaş, Allah səni dəskin eləməsin. Həqiqətən də sən də hər bir bizim üçün dəyərli və əziz olan qardaşımız kimi sən də bizim üçün dəyərlisən, Mirdamət qardaş. Allah səni də şəfanı versin, hər zaman canını sağ eləsin. Gün o gün olsun ki, hər zaman xoşbəxt həyat yaşayasan. Allah səni əskik eləməsin. Gözəl fikirlərinə görə təşəkkür eləyirəm. Təşəkkürümü mən də bildirəm və elə mən buradan Elnurə bacının Çində yaşayan qardaşlarına səslənirəm. Kənan qardaş başda olmaqla. Deməli, Pekin qrupu, Pekin qrupuna, buradan Çin qrupuna səslənirəm. Kənan qardaş başda olmaqla. Elə gəlin bu 250 manatımızı, yəni bir maşın alınacaq qumu, elə qoy. Kitay qrupundan gəlsin, adama yenə 10, 20, 30 kimin nəyin gücü çatır, maddi tərəfdən dəstək olağın. Elə sabah sifariş verəcəyimiz bir maşın qum Çin qrupundan gəlsin. Bu da olsun Çin qrupunun növbəti dəstəyi, növbəti köməyi. Çünki Səməndər qardaş evimiz tikiləndən, bax bu evə başlayandan bizim bir xeyriyyəçi qardaşımız var olsun. Allah onu olsun, hər bir zaman başın uca eləsin. Allah onun həm meşə çörəyini yetsin. Urcasın, bol eləsin. Biz kimi bacda, qardaş bacıya kömək eləsin. Nətər deyərlər? Balaların can sağlığı eləsin. Təşəkkür edirəm. Onların olmağı yaxşı. Çində yaşayır Kənan qardaşımızdır. Qardaşımız Səbuhu qardaşın evi tikiləndə bir qrup yaratdı. Yəni ətrafı, dostu, tanışı, ərki çatdığı insanları bu kanala üzv elətdirir və həftədə 2-3 dəfə, ən azından 3 dəfə bax bu evin tikintisinə dəstəklər olur. Əfayət bacının da evinin alınmasına maddi dəstəklər olur. Rafiq qardaşın anasının müalicəsində dəstəklər olur. İnşallah Çin qrupu həqiqətən öz məharətini, öz gücünü bir daha burada göstərəcək. Elə sabahlarım alınacaq. İnşallah. Bir maşın qum. Bax buradan elan edirəm əziz dostlar. Görəcəksiniz ki, Çin qrupu tərəfindən başda Kənan qardaşımız, Hafiz əmimiz, Mehdi qardaşımız və digər qardaşlar olmaqla Allahın izni ilə Allah sizləri hürbət eldə qorusun. Amin. Var olun ki, var olun ki, varsınız. Allah sizi heç bir zaman əsir eləməsin. Dəyərli qardaşlar, dəyərli bacılarımız. Allah canlarını sağ eləsin, canlarını yaxşı yerə xərcləməyə qismət eləsin. Allah heç birisini əsir eləməsin. Var olun ki, varsınız. Həqiqətən də nə yaxşı ki, sizlər varsınız. İstər qardaşlar, istər bacılar, analar, atalar. Hamısı bu gözəlliklərin hamısı sizlərin sayəsindədir. Bir daha sizə təşəkkür edirəm. Bu yağışlı gündə ki, bu gözəllikləri yaratmağa yenə də davam edirsiniz. Sizə minnətdaram, həqiqətən də. Qarşınızda baş əyib əllərinizdən öpürəm. Xahiş edirəm. Bir daha, İltidəki ürəyə baxayım. İnanın ki, həqiqətən də saf və təmiz bir ürəklə deyirəm. Xahiş edirəm, elədiyiniz yardımları dayandırın. Bu günə kimi gəlmişsiniz, bu gündən sonra. İnşallah, hərqiz var, inşallah. Xoşbəxtliyi axıra kimi davam etdirin. El eləyin ki, qurban olaram sizə. Bu gün gülən bu üzlər sizin sayənizdə bir ömür boyu. Bir deyə bilmərik ki, məsəl üçün, mən neçə il yaşayacam. Onu heç kim bilə bilməz, sizə qurban olaram. Hərəmizin Allahın yazdığı bir ömrümüz var. Amma mən inanıram ki, siz elə eləyəsiniz ki, bunlar o yaşadıqları ömrü sizin sayənizdə xoşbəxt yaşayacaqlar. Bir otağın içində qalan bu insanlar bugünkü günü özləri, mən deyərəm ki, özləri özlərinə inanmırlar ki, bir otaqdan əlavə iki otaq hamamı, hər bir şəraiti, kuklası tikilir. Düzdür, hələ tam başa çatmayıb. Amma bunun özü elə bir gözəllikdir ki, bu gözəlliyi də yaradan sizsiniz. İstər Çin qrupu, istər Rusiyada yaşayanlar, istər digər ölkədə yaşayanlar və yaxud da vətənimdə yaşayanlar. Hər birinizə qurban olaram, hər birinizin qarşınızda baş əyirəm, əllərinizdən öpürəm. Atam, anam, bacım, qardaşım olun. İnanın ki, həqiqətən də belə bir xoşbəxtliyi yaşatdığınız üçün sizə minnətdaram. Çox sağ olun, minnətdaram sizə ki, qardaşımı da tək qoymursunuz. O sizə müraciət eləyəndə onun kisəsinə səs verirsiniz. Sizə bir də qurban olaram.
Xahiş edirəm, indiyənə kimi Elşən qardaşı bu yolda tək qoymamısınız. İndiyənə kimi qoymadığınıza görə indən sonra da qoymayın. Sizə canım qurban. Kömək edin bu ev başa çatsın. Bu uşaqlar xoşbəxt yaşasın. Qaynım, yıldım xoşbəxt yaşasın. Bəlkə də qıraqdan baxan deyə bilərsiniz ki, mən nə qədər çox danışıram. Hə, boynumu alıram, çox danışıram. Hədsiz danışa da bilərəm. Amma bilirəm, hər bir şeyin öz yeri var. Amma bir daha xahiş edirəm, danışmağımın səbəbi də sizsiniz. Məni danışdıran da sizsiniz, dilə gətirən də sizsiniz. Mənim üçün elədiyiniz yaxşılıqları heç bir zaman unuda bilmərəm. Elə bir yaxşılıq eləmişsiniz ki, bugünkü günü yağışda belə məhliyə girmək hədsiz bir gözəllikdir. O ki, qala bu cürünə gözəl bir ev tikəsiniz, onun qarşısında danışmayam. Bu Allahsızlıq olar. Mən inanın ki, danışsam məni susdura bilməzsiniz bu barədə. Ona görə də əgər sizi yordumsa, sizin... Bezdirdimsə bir daha üzr istəyirəm hər birinizdən. Amma inanın ki, bu danışdıqlarımın hamısını dilə gətirməyimə səbəb olan sizlərsiniz. Sizə qurban olaram. Bir daha xahiş edirəm, qardaşım Elşəni tək qoymayın bu yolda. Çünki sizə hər bir şey sizin sayənizdə, onun sayəsində baş verib. O sizlərə müraciət etməsə, biz bugünkü günü heç birinizdən heç bir yardım görə bilmərik. Minnətdaram sizə. Təşəkkür edirəm. Sağ ol, Nərgiz bacı. Sağ ol, dəyərli dostlar. Mən bugün artıq Nərgiz bacının çıxışından sonra qərara gəldim ki, sən demə biz Kətərbara kəndində ən varlı insana ev tikmişik. Biz bunu bilməmişik, həqiqətən. Səbuhu qardaş, Elnurə bacı, siz bu kəndin ən varlı, ən zəngin insanlarsınız. Ona görə ki, sizin belə eltiniz və qaynınız var. Bu, hər insana qismət olmur, əziz dostlar. Nərgiz bacı danışdıqsan, Allaha and olsun, mən sanki xəyala qaldım ki, bu qədər elti-eltiyə bağlı, elti-eltinin gələcəyi üçün, şəraiti üçün bu qədər canı dildən müraciət edir. Nərgiz bacı, eşq olsun sizə, halal olsun sizə, halal olsun sizə. Çünki proyektimizdə tamaşaçılarımız var, bu 5 ildə belə şey görməyibdir. Əksinə, evi tikilən, yardım edilən insanlardan bəzi hallarda yaxını, qohumu, hətta belə qardaşı belə and olsun Allaha bizə hədə qorxu gəlməyə, nə bilim, üstümüzə bıçaq, balta çıxartmaq olubdur. Amma bugün tamam başqa bir şey görürük, tamam başqa bir sevindirici, qürür verici bir halları görürük ki, elti sementə qədər boşaldır, elti taxtaya qədər boşaldır, qayın hər bir işə canı dildən kömək edir. Bu yardım edənlər üçün var, ha, bax, bu evə dəstək olan insanlar üçün. Həqiqətən deyirəm, ən böyük bir, belə deyək də, gözəllik qatır. Şəxsən yardım edən insanlar bəh-bəhlə deyir ki, bəh-bəh, sabahlarında biz nəyə görəcək? Bax, bugün burada görülən, bax, bu iş, bu mənzərə, bugünkü çıxış hər bir insanda bir qürur hissi yaradır. Dəyər dostlar, Allah sizlərdən razı qalsın, böyük aləmiz var olun, yaxşı ki, varsınız. İnşallah ki, axşam 21:00-da bir daha böyük aləmizin gücünü, bir daha... Onların məharətini, hünərini hər kəsə göstərəcək. Həqiqətən deyirəm, hər kəs görəcək və hər kəs şahid olacaq. Gün ərzində göndərilən yardımlarımızı isə elə axşamki canlı yayımızda səsləndirəcək. Allah bütün əskərlərimizi qorusun. Əşrəfov Kamil əskərimiz var. Allah onu qorusun. Bizim Gəncəli Rövşən qardaşımız ki var, onun qazi övladı var. Əskərlərimizin, qazimizin adından. Hər gün proyektimizə yardımlar gəlir, əskərlərimizi Allah qorusun. Əsrəhov Kamil balamız başda olmaqla, Rövşən qardaşın qazi övladına Allah şəfa versin, Gəncəli qardaşımız var olsun. Bütün Gəncə sakinləri ən böyük dəstək olan bölgələrdən biri də Gəncə bölgəsidir. Hər bir bölgəmiz, yəni aktiv dəstək olan bölgələrimizdən də biri Gəncəmizdir. Eşq olsun Gəncəmizin şir rəhli. Oğullarına, hamınıza Allah can sağlığı qismət edəsin. Çox danışa bilərik, əziz dostlar. Bu həyatdə həqiqətən adam söz, danışmağa söz də tapır. Çünki söz bazası çoxdur burada. Çünki gördüyünü hər şey burada müsbətdir, hər şey burada insanın ürəyini açır deyə adam çox danışır. Amma istəmirəm, çox vaxtınızı alam. Həm siz tamaşaçıların, həm də elə burada bu soyuqda, yağışın altında dayanan insanlara. İnan ki, bunların hamısını eləyən sizsiniz. Ağlayan, nə zamansa ağlayan gözləri güldürən sizsiniz. Ona görə də həqiqətən elədiyiniz sağlam olun. Sağ olun. Elədiyiniz yaxşılıqlara görə bir daha minnətdarım Elşən qardaş. Ən başda siz olmaq şərti ilə Allah bütün hər birisini
yardım edənlərin hər birisini qorusun. Təşəkkür edirəm. Nə yaxşı ki varsınız. Sizi dünyaya gətirən anaya qurban olum ki, sizi kimi bir övladı dünyaya gətiribdir. Sağ ol, bacım. Həqiqətən də halal olsun. Güllaniya ki, səninlə ömrü boyu fəxr edə bilər. Allah o gözəl atanın da yerini cənnətli eləsin. Qəbri nurla dolsun. Allah bütün şəhidlərimizin qəbrini nurla doldursun. Qazilərimizə şəfa versin. Bütün əsgərlikdə olanların hamısını qorusun. Hərbi vəzifədə olanların hamısının üstündə yar olsun gözəl Allah. Təşəkkür. Heç birisinə kədər göstərtməsin. Hər zaman xoşbəxt olun. Sağ ol, Nərgiz bacı. Allah sizdən razı olsun. Elnur bacı, sən sabaha saxla. Çıxışına. Bax gör nə təcrübə eləyir Elton. Oldu, sağ ol. Sağ ol.